Salam əziz şagirdlər, təhvəcüd funksiyalar, artan və azalan funksiyalar dövrü funksiya ilə davam edirik. Birinci sualda deyir, bütün ədəd oxunda azalan fx funksiyasının qiymətlərindən hansı ən kiçikdir? Azalan funksiya nə deməkdir? Birinci onu bilməliyik. Azalan funksiyada əgər x1, x2-dən kiçik olduqda fx1 böyükdür, fx2 olarsa funksiya azalandır. Yəni, x-in böyük qiymətinə funksiyanın kiçik qiyməti, x-in kiçik qiymətinə funksiyanın böyük qiyməti uyğun gəlir. Və yaxud, x-in qiymətləri artdıqca funksiyanın qiyməti azalırsa, belə funksiyalar azalan funksiyalardır. İndi bizdən soruşur azalan funksiyadırsa, qiymətlərdən hansı ən kiçikdir? Ən kiçik olması üçün burada x-in, yəni içərdə olan, bu ədədlərin ən böyük olması lazımdır. Ən böyük də F9-dur. Deməli, funksiyanın qiymət olaraq ən kiçik olanı F9 olacaq. İkinci sualda deyir, artan Fx funksiyası üçün artan nə deməkdir? Artan funksiyanın ikinci tərifini yazıram. Əgər X1-in qiyməti X2-in qiymətindən kiçikdirsə, onda funksiyanın X1-də aldığı qiymət də X2-də aldığı qiymətdən kiçik olacaq. Fx2. Yəni, bu demək ki, x-in qiyməti artdıqca funksiyanın qiyməti də artacaq. Və yaxud x-in böyük qiymətinə funksiyanın böyük qiyməti, x-in kiçik qiymətinə funksiyanın kiçik qiyməti uyğun gələcək. Bizdən ən böyük qiyməti soruşur və funksiya artan funksiyadırsa, elə böyüyə böyük uyğun gələcək. Deməli, cavabımız C variantı olacaq. Üçüncü sualda, hansı funksiya azalandır? Gördüyünüz kimi funksiyalar hamısı xətti funksiyalardır. Yəni, kx üstəgəl b şəkildə verilmiş funksiyalardır. Uşaqlar, nə yadımızda saxlamalıyıq? K müsbət ədəd olarsa, yəni x-in əmsalı müsbət olarsa funksiya artan, x-in əmsalı, yəni k mənfi olarsa funksiya azalan funksiya olacaq. Bunu xətti funksiyalarda izah etmişik. Bizdən azalan funksiyanı soruşur, yəni x-in əmsalı mənfi olanı götürməliyik. Bu demək ki, x-in qiymətini artırdıqca cavabınız kiçiləcək uşaqlar. Həqiqətən də gəlin onu elə üzərində işləyək, yaxşı başa düşün ki, nəyə görə bu azalan funksiyadır. Mənfi 2-də 1x. Məsələn, mən x-ə qiymətlər verim, y-ə qiymətlərini tapaq. X-ə tutaq ki, yazıram 2, 4, 6. X-in qiymətlərini artıra-artıra getdim. X-in qiyməti 2 olanda, mənfi 2-də 1-i 2-yə vuran zaman mənfi 1 alırsınız. X-in yerinə 4 yazanda, mənfi 2-də 1-i 4-də vuranda mənfi 2 alırsınız. 6 yazdıqda isə mənfi 3 alırsınız. Fikir verin, x-in qiymətlərini mən artırmışam, amma buna uyğun olaraq y-in qiymətləri, yəni cavablar azalıb, mənfi 1, mənfi 2, mənfi 3. X-in qiymətləri artdıqca cavablar azaldığı üçün funksiya azalan funksiyadır. Dördüncü suala baxırıq, yenə eyni ilə azalan funksiyanı soruşur. X-in əmsalının mənfi olanı götürməlisiniz. X-in əmsalı, yəni k mənfi olan B variantıdır. Deməli, cavabımız olacaq B variantı. Sonra keçirik 5-ci suala. Tək və cüt funksiya anlayışını bilməlisiniz. Funksiyalardan hansı təkdir soruşur. Tək funksiya nə deməkdir? F mənfi x bərabərdir mənfi fx şərtin ödəməlidir. Yəni, x-in yerinə əks ədədlər yazdıqda cavablarda əks ədədlər almalısınız. Məsələn, tutaq ki, x-in yerinə mənfi 2 yazdığınızda və 2 yazdığınızda aldığınız cavablar bir-birinin mənfisi olmalıdır, əksi olmalıdır. İndi A variantına baxaq, nə təkdir, nə cüz soruşur. Bu şərt ödənirsə təkdir. Təkdir. Sonra, F mənfi x bərabərdir fx şərti ödənirsə. Bu demək ki, x-dən yenə əks ədədlər yazacaqsa, amma cavablar eyni olacaq. Bu olur cüd. Amma bu şərtlərin heç biri ödənmirsə, nə tək, nə də cüt. Deməli, indi biz də baxırıq variantlara. A variantını tutaq ki, yoxluyuruz. Nə təkdir, nə cüt? Y bərabərdir x, modulda x deyil. Düzdür mü? X-in yerinə əks ədədləri yazın. Tutaq ki, 2, bir də mənfi 2 yazın. 2 yazdığınız zaman alırsınız 2 vurulsun, modulda 2. Yəni, cavabınız 4. Mənfi 2 yazdığınız zaman alırsınız. Mənfi 2 vurulsun modulda mənfi 2. Yəni, mənfi 2 vur 2. Cavabınız mənfi 4. 4 ilə mənfi 4 bir-birinin əksi olduğu üçün
Əksəriyyətlər alırsa cavabda bu tək funksiyadır. Deməli, nə təkdir, nə cütdür soruşursa A variantı getdir. Çünki bunun tək olduğunu biz bilirik artıq. B variantına baxaq. Deyək, kök altında x kvadratı çıxaq. 1. Ürəyiniz istəyən qiymət qoyun. Y-F-X deməkdir. X-in yerinə ürəyiniz istəyən ədəd qoyun. Amma əksəriyyətlər yazacaq. Nə yazaq? Tutaq ki, 3 yazaq. Bir dəfə də F3 yazaq da. F3, bir dəfə də F mənfi 3 hesablayaq. F mənfi 3. Deməli, F3 hesablayıqsa, 3-ün kvadratı çıx 1, eləyəcək kök altında 8. Mənfi 3 hesablayıqsa, mənfi 3-ün kvadratı çıx 1, yəni bu da kök altında 8. Cavabları eyni aldız. Əksədətlər yazdız x, amma eyni cavabları aldız. Bu olur cüt funksiya. Deməli, bu da uyğun gəlmir. Biz nə tək nə cüt axtarıq? Yəni, bu şərtlərin heç biri ödənməməlidir uşaqlar. Ona görə C variantı ilə davam edirik. Y bərabərdir. X çıx 1-in kvadratı. Deməli, F 2-ni hesablayaq. Bir dəfə də F mənfi 2-ni. 2-ni yazdığınız zaman 2 çıx 1-in kvadratı eləyəcək 1. Mənfi 2-ni yazdığınız zaman mənfi 2 çıx 1-in kvadratı eləyəcək 9. Deməli, bunlar əksədətlər olsaydı əgər tək olardı. Funksiyanız. Eyni ədədlər alsaydınız cüt olardı. Nə tək, nə də eyni ədədlər almadığınız üçün nə tək, nə də cüt funksiya olacaq. Nə tək, nə cüt. Və yaxud bunu açsanız, x kvadratı çıxılsın 2x, üstə gəl 1 şəklində çox hədli formasında verilən bir funksiyadır. Çox hədli formasında verilən bir funksiyanın tərkibində x kvadratı varsa, bunun bu hissəsi cüt funksiyadır. Bu x, x üstü 1 sayılır, 1 tək ədəddir. Qüvvətində tək ədəd varsa, bu tək funksiyadır. Funksiyanın içərisində həm cüt, həm tək qarışıq varsa, buna deyirlər nə tək, nə cüt. Belə də yadınızda saxlaya bilərsiniz. Cavab C variantı. 6. Funksiyalardan hansı tək funksiyadır? Tək funksiya olmaz üçün qaydamız necə oldu? F mənfi x bərabərdir mənfi fx şərti ödənməlidir. X-dən yerinə ədəd də yaza bilərsiniz, ədəd yazmadan da baxa bilərsiniz. Ədədlə uşaqlar başa, rahat başa düşür deyə ədəd yazıram mən. Məsələn, A variantına baxaq. Y bərabərdir x çıx 3. Y fx deməkdir. F2-ni hesablayın, bir də f mənfi 2-ni. Ürəz istəyən ədəd yerinə qoyub hesablaya bilərsiniz. 2 yazdığınız zaman alırsınız mənfi 1. Mənfi 2 yazdığınız zaman x-in yerinə alırsınız mənfi 5. Nə tək, nə cütdür. Çünki aldığınız cavabların bir-birinin əlaqəsi yoxdur. Yəni, bir-birinin eynisi olsaydı cüt olacaqdı. Əks ədədlər alsaydınız tək olacaqdı. İndi burada heç birindən deyilən nə tək, nə cütdür. B, y bərabərdir. X kubu üstə gəl 1. Bu f, tutaq ki, 2-ni, bir də f mənfi 2-ni hesablayın. 2-nin kubu üstə gəl 1 eləyir 9. 2-nin kubu mənfi 2-nin kubu. Üstə gəl 1 eləyir mənfi 7. Gördüyünüz kimi nə əksəriyyətlər deyil, nə də bir-birinin eyni deyil. Ona görə nə tək, nə cüt. Nə tək, nə cüt. C variantına baxın. Y bərabərdir x vurulsun modul x. Baxın, F2-ni hesablayın, bir də F mənfi 2-ni. F2 eləyəcək 2 vurulsun modulda 2, cavab 4. F mənfi 2 eləyəcək, mənfi 2 vurulsun modulda mənfi 2. Modulda mənfi 2-nin cavabı müsbət 2 çıxır. Qarşıdakı mənfi 2-yə vuranda mənfi 4. 4 ilə mənfi 4 bir-birinin əksidir. Əksədətlər alırsa, funksiya tək funksiyadır. Bizdən də tək funksiyanı soruşurdu. Cavab C variantı. Keçirik 7-ci suala. 7-ci suala baxırıq. Hansı funksiya cüt funksiyadır onu soruşur. Birinci də deyir f(x) bərabərdir x kubu. Uşaqlar kub varsa x kubu bu tək funksiyadır. Yadınızda saxlayın. Tək. Və yaxud bayaqcı kimi yerinə ədədlər yazaraq da həll edə bilərsiniz. Bir dəfə mənfi 2 yazın, bir dəfə 2. 2-nin kubu eləyəcək 8, mənfi 2-nin kubu eləyəcək. Mənfi 8 əksədətlər alırsınız. Əksədətlər alırsa deməli funksiya təkdir. Bu A variantı idi. Tək olduğunu göstərdik. B-yə baxaq. Y bərabərdir modul x. Elə fx bərabər modul x yaza bilərsiniz. F2-ni bir də f mənfi 2-ni hesablayaq. F2 modulda 2-dir. Yəni cavabı 2.
F mənfi 2, yəni modulda mənfi 2 yazsa cavab 2. Görürsünüz, eyni cavabları aldınız. Eyni cavabları alırsa, deməli funksiyanız cüt funksiyadır. Cavab B variantı olacaq. 8. Funksiyalardan hansı bütün ədəd oxunda azalan funksiyadır uşaqlar? Deməli, A variantı paraboladır. Özdə qolları yuxarı yönələn, qolları aşağı yönələn daha doğrusu. Əmsalı mənfi. Deməli, funksiya birinci artacaq bu formada. Sonra azalacaq. Deməli, bu həm artan, həm azalan funksiyadır. B variantın şəklini çəkəsi olsanız, qolları yuxarı yönələn paraboladır. Birinci azalır funksiya, sonra artır. Buna həm azalan, həm artan funksiya deyirlər. Birinci həm artan, həm azalan. C variantına baxsanız, yenə kvadrat funksiya necədirsə, üstü 4 funksiyalarda eyni formada olur. Qolları yuxarı yönələn funksiyadır, həm azalan, həm artandır. D-yə baxsanız, kub funksiyadır və kub funksiyanın əmsalı müsbətdir. Kub funksiyanın qrafikini biz əvvəldən bilməliyik. Bu formada keçən bir qrafikdə, əgər əsas müsbətdirsə, x kubunun əmsalı müsbətdirsə, deməli, bu artandır. Amma x kubunun əmsalı mənfidirsə, sizin kub funksiyanız keçəcək bu formada. Funksiya azalandır. Funksiyaların qrafiklərini əzbər bilməlisiniz, uşaqlar. Mən hər birinin qrafikini çəkdim, yaddaşda saxlayayım. 9-cu, bütün ədəd oxunda artandır deyir. X kubu funksiyası elə bütün ədəd oxunda artan funksiyadır. X-in qiymətləri artdıqca cavablar da artacaq. Qrafik də bu formadadır. B variantına baxsanız, birinci azalır, sonra artır. C-yə baxsanız, birinci azalır, sonra artır qolları yuxarıdır. D, qolları aşağı yönələn paraboladır, artır, sonra azalır. Y-yə baxsanız, kub paraboladır. Azalan da, əmsalı mənfidirsə azalacaq. Baxın, bu formada olacaq qrafik. Deməli, bizim variantımız A-dır. Qrafiklər vermiş funksiyalardan hansı təkdir? Təki soruşur. Uşaqlar, tək funksiyanın qrafiki qeyd edin. Koordinat başlanacağı nəzərən simmetrik olmalıdır. Yəni, qrafikdə üz-üzə dayanan rübdəki hissələr tamamilə bir-birinin eyni olmalıdır. Üz-üzə rüb deyəndə, məsələn, burada ikinci ilə dördüncü rübdür. Qat deyəndə koordinat başlanacağı nəzərən simmetrik olur. Və yaxud x-ə tutaq ki, 1 yazıram. Buradan da x-ə mənfi 1 yazıram. Bir də aldığı qiymətlə, mənfi bir də aldığı qiymət bir-birinin əksidir. Həqiqətən də görün, bunlar bir-birinin əksidir. Deməli, funksiyamız, tək funksiyamız A variantıdır. Keçirik 11-ci suala. Hansı cüt funksiyadır? Qeyd edin. Cüt funksiyanın qrafiki Y oxuna, yəni ordinat oxuna nəzərən simmetrikdir. Ordinat oxuna görə qatladığınız zaman üst-üstə düşməlidir. Funksiya baxın, yəni o Y oxun sağınla solundakı hissələr bir-birinin tamamilə eynisi olmalıdır. Yan-yana duran rüblərdəki hissələr bir-birinin eyni olmalıdır. Deməli, cavabımız olacaq B variantı. 12. Bütün ədəd oxunda artan funksiyanın qiymətlərindən hansı ən böyükdür? Artan funksiyanın qiymətlərindən ən böyük soruşursa, elə böyüyə böyük uyğun gələcək funksiya əgər artan funksiyadırsa, ən böyüyünü soruşursa, onun x-ləri ən böyük olmalıdır. Bunların içərisində ən böyük x-də 8 bölünsün 3-dür. Nəyə görə? Onun tam hissəsi 2 tam, 3-də 2-dir. Hamısının tamından böyükdür. 13. Bütün ədəd oxunda azalan funksiyanın qiymətlərindən hansı ən böyükdür? Azalan funksiya deyirsə və cavabı ən böyük olanı soruşursa, x ən kiçik olmalıdır. X-i burada da ən kiçik olan C variantıdır. Yəni, 4-də 3, 2-də 1, 5-də 1, 3-də 7, 1 müqayisə etsəniz, 5-də 1 ən kiçik ədəddir. 14. Funksiyası üçün deyir, hansı doğru deyil? F 3 böyükdür, F 0-dan. A variantında, yəni 3 üstü 40, 3, 0 üstü 40-dan deyir, böyükdür. Həqiqətən böyükdür da. 0 üstü 40-ın cavabı 1 eləyir. 0 eləyir, daha doğrusu 1 neydi? 0 edəcək. 3 üstü 40-da böyük bir ədəddir. Deməli, A doğrudur. F mənfi 2, F mənfi 3-ü müqayisə edir. Mənfi 2 üstü 40 deyir. Mənfi 3 üstü 40-dan kiçik olsun. Üstü 40 deyirsə, uşaqlar, mənfiləri apara bilərsiniz B variantında. Çünki mənfi ədədin üstündə cüt ədəd yazırsa, o müsbət verəcək.
Yəni 3-ü 1 var 40 dəfə öz-özünə vurarsınız. Bir də 2-ni 40 dəfə öz-özünə vurarsınız. Təbii ki 3-ü 40 dəfə öz-özünə vuranda daha böyüyə də dəyəcək. Bu doğrudur. C variantı da eynisidir. F2 D kiçikdir F 3-dən. Yəni 2 üstü 40 kiçikdir 3 üstü 40-dan. Təbii ki burdakı ilə eyni şey alırsınız. Doğrudur. F mənfi 4 D kiçikdir F 2-dən. D variantında. F mənfi 4 kiçikdir F 2-dən. X-in yerini mənfi 4 yazanda mənfi 4 üstü 40 eləyəcək. X-in yerini 2 yazanda 2 üstü 40 eləyəcək. Mənfi 4 üstü 40 elə müsbət 4 üstü 40 deməkdir uşaqlar. Çünki üstü cüt ədədirsə mənfini yox eləyəcək. İndi 4-ü 40 dəfə öz-özünə vuranda daha böyük ədəd almış olaram da. Mən bunu belə yazmalı idim. Amma kiçikdir yazıqlar. Deməli doğru deyil dedikləri variant D variantıdır. Gəlin 15-i araşdıraq. Deyir, hansı doğrudur? F2 funksiyası verilib. X üstü 39-dur. A variantında deyir F4. Kiçikdir F 0-dan. F 4 deyirsə, x-in yerinə 4 yazanda 4 üstü 39 kiçikdir. X-in yerinə 0 yazanda 0 üstü 39-dan. Belə bir şey ola bilməzdə 4 üstü 39 daha böyükdür. Böyük olmalı idi. B variantına baxaq. F mənfi 3 böyükdür. F mənfi 2-dən uşaqlar. X-in yerinə mənfi 3 yazırıq. Mənfi 3 üstü 39 deyir. Böyük olsun. Mənfi 2 üstü 39-dan. Deməli, mənfiləri 39 olduğu üçün qarşıya yaza bilərsiniz. Mötərizəsiz yaza bilirsiniz. Sonra mənfi 2 üstü 39. Sonra hər tərəfi mənfiyə vurun. Mənfiyə vurduğumuz zaman nə olacaq? Bərabərsizlik işarəsi əksinə dəyişməlidir. Əksinə dəyişdiyi zaman da görürük ki, 2 üstü 39-un böyük olduğunu deyir. Belə bir şey də ola bilməz. Deməli, 2 üstü 39 yox, 3 üstü 39 böyük olmalıydı. A variantı da getdi, B variantı da getdi, C-yə baxaq. F mənfi 2 deyil, böyükdür F 1-dən. Mənfi 2, x-in yerinə mənfi 2 yazanda mənfi 2-nin üstü 39 böyükdür 1 üstü 39-dan. 1 üstü 39 müsbət ədəddir uşaqlar. Mənfi 2 üstü 39 tək, qüvvəti tək olduğu üçün mənfi ədəd. Mənfi ədəd də müsbət ədəddən böyük olmaz da heç vaxt düzdür mü? Deməli, bu da yanlışdır. C də getdi. D variantına baxaq. F5 deyir, böyükdür F mənfi 5-dən. Təbii ki, bu olacaq. Nəyə görə? 5 üstü 39 müsbət bir ədəddir. Bir də deyir ki, mənfi 5 üstü 39-a bax. Mənfi 5 üstü 39, mənfi 1 ədəddir. Müsbət ədəd də mənfi ədəddən böyükdür. Deməli, bu doğrudur. Doğru variantımız D olacaq. 15-ci sualın cavabı D. Keçik 16-cı suala. Deyir ki, M parametrinin hansı qiymətində funksiya cüt funksiyadır. Uşaqlar, funksiya çox hədli formasında verilmiş bir funksiyadır. Mötərizdə saxlamaq olmaz. Siz onu açmalısınız, hökmən. 3 çıx 2x kvadratı çıx 4mx üstə gəl 4m bərabərdir. Kvadrata yüksədək 9 çıx 12x üstə gəl 4x kvadratı çıx 4mx üstə gəl 4m. Bunları da qruplaşdırsanız uşaqlar 4x kvadratını bir yazmalısınız. Tərkibində x olanlardan x-i ortaq vuruq çıxardırsınız. Deməli, 12 üstə gəl 4M olacaq. Burada mənfi qarşıya verildiyi üçün. Bir də sərbəst tədiniz 9 üstə gəl 4M. İndi deyək ki, funksiya cüt funksiya olsun. Biz nəyə bilməliyik? Qüvvətində kvadrat varsa, yəni cüt ədəd varsa, bu hissə cüt funksiyadır. X, X üstü 1 deməkdir. Qüvvətdəki ədəd təkdirsə, bu hissə, funksiyanın bu hissəsi təkdir. Və sərbəst təd, bunu X üstü 0 kimi düşünə bilərsiniz yanında, cüt da x-in qüvvəti 0 kimi düşündükdə. Qüvvət cütdür deyə bu cüt funksiyadır. Sərbəst tədd cüt funksiyadır. Yadınızda saxlayın. Deyir ki, bu funksiya ümumilikdə cüt olsun. Mənim gördüyüm funksiya nə tək nə cüt funksiyadır. Çünki qarışıqdır. İçərisində hər ikisindən var. Cüt funksiya olması üçün bu tək funksiya hissəsi yox olmalıdır. Bu da yox olmaqdan ötürü bunun əmsalı gərək 0 ola. Əmsalı da 0-a çevirən M-in qiyməti olacaq. Mənfi 12-ni 4-ə böldüyümüz zaman mənfi 3 cavab Y variantı. 17-ci suala baxaq. Yenə də eyni qayda ilə uşaqlar bunu birinci açmalısınız. Mötərizə saxlamaq olmaz. Çünki açdığımız zaman görəcəyik ki, X-in fərqli qüvvətlərini alırsınız orada.
4 çıx 4x üstəgəl x kvadratı çıx mx üstəgəl 3m bərabərdir. Ardıcıl yazıram x kvadratı. Sonra tərkibində x olanları yazıram. Mənfi x-i çıxartdıq ortaq vuruq. Mənfini qarşıda yazdığım üçün 4 üstəgəl m olacaq. Çünki mənfi mötərizənin içərisində təsir edir. Kənarda da nə qalır? Sərbəst ədəd 4 ilə 3m. Düzdürmü? Biz nə dedik? X-in kvadratı varsa bu hissə cütdür. X, x üstü 1 deməkdir. Bu hissə təkdir. Bu da sərbəst həddi olduğu üçün cüt funksiyadır. Sərbəst həd hər zaman cüt funksiyadır. Bizə deyir cüt funksiya olsun. Cüt funksiya olması üçün tək hissə yox olmalıdır. Sıfıra getməlidir. Yəni 4 üstəgəl m bərabərdir. 0 m alırsınız. Mənfi 4-ə bərabər cavab D variantı. Keçirik 18-ci suala. Eyni sual tipidir uşaqlar. Deyir funksiya tək funksiya olsun. X kubu olan yer təkdir. Baxın bu hissəsi bunun təkdir. X kvadratı olan yer cütdür. Sonra bu x üstü 1 sayılır. Bu hissə təkdir. A üstəgəl 3 x-dən asılı deyil. Sərbəst həddi cütdür. Funksiya tək funksiyası funksiya olması üçün cüt hissə 0-a getməlidir. Bu hissədə 0 olmalıdır bu hissədə. Deməli 18. Modulda A çıx 3 bərabərdir 0 tənliyini, bir də A üstəgəl 3 bərabərdir 0 tənliyini həll edib ortaq kökü seçməliyik. Birincidə modul A 3-dürsə, deməli A 3 də ola bilər, mənfi 3 də ola bilər. İkinci tərəfə baxdığımız zaman A-nın mənfi 3 olduğunu görürük və ortaq kök hansıdır? Mənfi 3. Mənfi 3 hər iki tərəfdə 0 etdiyi üçün cavabımız olacaq B variantı. 19-cu sualda deyir ki, y bərabərdir, f(x) funksiyası tək funksiyadır və 0 müsbət sonsuzluğu aralığında artandır. Gəlin elə bir funksiya götürək ki, tək funksiya olsun və 0 müsbət sonsuzluğu aralığında artsın. Baxın uşaqlar, əgər 0 müsbət sonsuzluğu aralığında artırsa, mən belə bir düz xətt çəkə bilərəm. 0-dan müsbət sonsuzluğa doğru getdikcə artır. Və əgər bu tək funksiyadırsa, koordinat başlanıca nəzərən simmetrik olmalıdır. Yəni, bunun sol tərəfi bu formada getməlidir. Yəni, ən sadə formada y bərabərdir x funksiyasını götürə bilərsiniz. İndi bizə deyir ki, fx böyük bərabərdir f10 bərabərsizliyini həll edin. Fx böyük bərabərdir f10. Yəni, x-in yerinə bir ədəd yazıram. Hansısa bir ədəd də yaza bilərsiniz. Uşaqlar, bu ədədlər sonra tapacaq ki, hansı ədədlərdir. Elə x kimi göstərirəm. X-də funksiyanın aldığı qiymətə də deyirəm fx. İndi elə bir fx-lər var ki, f10-dakı qiymətdən böyük olsun. Fx-lər 10-dakı qiymətdən böyük olması üçün, məsələn, 10-dakı qiyməti fx-dən aşağıya yazmalıyam. Mən burada düzdürmü? Buralardadır. Fx, f10. F10-a uyğun hissədə 10-dur. Bu belə. 10-dakı qiymət f10, x-dəki qiymət fx. X-i mən x1 desəm burada götürə bilərəm, sonra burada götürə bilərəm. Yenə buna uyğun olaraq. Funksiyanın qiyməti 10-dakı qiymətdən böyükdür. Sonra burada götürə bilərəm. Yenə uyğun olaraq funksiyanın qiyməti 10-dakı qiymətdən böyükdür. Deməli, əgər f10-dan böyük fx-lər axtarırıqsa, x-lərimizin özü də 10-dan böyük ədədlər olmalı. Görsünüz, 10-dan sol tərəfə heç keçmədim. Deməli, cavabımız olacaq 10 müsbət sonsuzluq. Və yaxud bu, belə baxa bilərsiniz, artan funksiyadırsa f-ləri atırsınız, x böyük bərabərdir 10 yazırsınız. Və tək funksiyadırsa bunun mənfi tərəfinə baxmağa ehtiyac yoxdur. X böyük bərabərdir 10, cavab olacaq C variantı. 20-ci sualla davam edirik. Deyir ki, 20-ci sualda y bərabər f(x) funksiyası təkdir və 0 müsbət sonsuzluq aralığında azalandır. Bir funksiya şəkli çəkək. Şəkildən daha rahatdır deyə düşünürəm. 0 müsbət sonsuzluq aralığında azalan. 0 müsbət sonsuzluq aralığında azalan. Məsələn, belə bir funksiyaya baxın, azalır. Sol tərəfdən əlinizi qrafikin üzərinə qoyub, üzəri ilə cızdıqda görürsünüz ki, əliniz aşağı düşür. Belə də baxa bilərsiniz və yaxud x-in qiymətlərinə fikir verin. X-in qiymətləri artdıqca funksiyanın qiyməti azalır.
Onda bu tək funksiyası da koordinat başlanacağı nəzərən simmetrik olmalıdır. Yəni, bu tərəfdə belə getməlidir. Bu, y bərabər mənfi x funksiyası kimi düşünə bilərsiniz. Burada deyir ki, elə fx-lər var ki, f7-də aldığı qiymətdən kiçik qiymətlər alır. Məsələn, funksiyanın 7-də aldığı qiymət olsun f7. İndi, uşaqlar, f7-də aldığı qiymət fx yazdım. Bunu f7-də, 7-də aldığı qiymət f7 deyilir. F7-dən kiçik, yəni aşağıdakı funksiyanın qiymətlərinə baxmalıyıq. F7-dən kiçik qiymətdə araşdırırıqsa, məsələn, baxın, buna uyğun x 7-dən böyük oldu. Sonra aşağıdan bir nöqtədə götürürəm, buna uyğun x yenə 7-dən böyük oldu. Get-gedə 7-dən böyük ədədlər sağa doğru gedir. Deməli, nə olacaq? X-lərimiz 7 müsbət sonsuzluq olacaq. Və yaxud belə başa düşə bilərik, əgər bu tək funksiyadırsa, fx kiçik bərabərdir f7-dəndirsə və funksiyamız azalan funksiyadırsa, onda bu demək ki, x böyük bərabərdir 7-dən olacaq azalan funksiyalarda. X-in böyük qiymətinə funksiyanın kiçik qiyməti, x-in kiçik qiymətinə funksiyanın böyük qiyməti uyğun gəlir. Onda cavabımız olur D variantı. 21-ci suala keçirik. Y bərabərdir fx funksiyası cüt funksiyadır və 0 müsbət sonsuzluq aralığında azalandır. Deməli, 2 dənə şərt qoyub. Bir cütdür, bir də 0 müsbət sonsuzluq aralığında azalan. Cüt funksiyalardan biz hansını tanıyırıq? Y bərabər x kvadratın. İndi baxaq, görə x kvadratı müsbət olmalıdır, yoxsa x kvadratın qarşısında mənfi olmalı ki, 0 müsbət sonsuzluqda azalsın. 0 müsbət sonsuzluqda azalan parabola 0-dan x-in qiymətləri artdıqca funksiyanın qiymətləri aşağı düşür. Azalan funksiya çəkirik və bu cüt funksiya deyənə y oxuna nəzərən simmetrik olmalıdır. Yəni sizin parabolanız qolları aşağı yönlən parabol olmalıdır. Qarşısında mənfi x. Mənfi x kvadrat funksiyasını nümunə kimi götürə bilərsiniz. Deməli uşaqlar, indi mən fx-ə mənfi x kvadratı dedim. Deyir ki, bunun elə fx-lər var ki, kiçikdir, bərabərdir f6-dan olsun. Bunun üçün x-lər hansı qiymət alır? İndi uşaqlar, f6-ya baxıq. f6 deyəndə x-in yerinə 6 nəzərdə tutulur. X-in qiyməti 6 olduqda funksiyanın aldığı qiymət f6-dır. Baxın bu. İndi f6-dan kiçik fx-lər, baxın, buradakı fx-lər lazımdır sizə. Buna uyğun x-lər araşdırmalıyıq. Sağ tərəfdən baxsaq, buna uyğun gələn x-lər 6-dan böyük ədədlərdir. Baxın, qrafiklə aparıb bu fx-ləri kəsişdirsək, x-ləri tapsaq. Görək ki, x-in qiymətləri 6-dan üzü sağa doğru artır. Yəni, 6 müsbət sonsuzluq. İndi sol tərəfə baxaq. Sol tərəfə də baxdıqda F6-da aldığı qiymət görürsünüz simmetrikdə axı. Buradan bura qədər 6-dirsə bu tərəfə də mənfi 6 olacaq. Deməli, mənfi 6-ya bərabər ola bilər. Sonra F6-dan aşağıdakı nöqtələrdən götürüb koordinatlarını tapsaq X-lərini. Görürük ki, mənfi 6-dan bu tərəfə doğru gedir. Fikir verin. Sonra buradan bir nöqtə götürsək, y-i kəssək, görürük ki, x-in qiymətləri get-gedə mənfi 6-dan sol tərəfə doğru gedir. Yəni, mənfi sonsuzluq, mənfi 6. Onda x-imizin qiymətləri olacaq mənfi sonsuzluqdan mənfi 6-ya qədər ədədlər, bir də birləşir 6, müsbət sonsuzluq. Kiçik bir nümunənin üzərində bunu görə bilirsiniz. Cavab Y variantı. İndi baxırıq 22-ci suala. 22-ci sualda oxşar sualda sadəcə olaraq deyir ki, funksiya cütdür, amma 0 müsbət sonsuzluqda artandır. Baxın, bir dənə hansısa bir qrafik çəkək, 0 müsbət sonsuzluqda artsın. 0 müsbət sonsuzluqda artdı. Bu, əgər cüt funksiyadırsa, y oxuna nəzərən simmetrik olmalıdır. Yəni, sol tərəfdə bu formada getməlidir. X kvadratı funksiyası, məsəl üçün, nümunə olaraq ən bəsit sadə formada göstərə bilərsiniz. İndi deyir ki, elə fx-lərimiz var ki, həmin fx-lər böyük bərabərdir f8-lərdən. Bu nə deməkdir? X-imiz 8 olanda ona uyğun olan qiymət f8-dir. Bizə lazımdır 8-dən böyük olan qiymətlər, f8-dən böyük olan qiymətlər. Bunun x-ləri. İndi sağ tərəfdən baxsam, məsələn, buradan götürsəm nöqtəni, mən görürəm ki, bura 8 idi də,
8-dən böyük olan yerə düşdü x. Sonra buradan götürsəm, yenə get-gedə yavaş-yavaş böyüyə-böyüyə gedəcəklər 8-dən sağa doğru. Yəni 8 müsbət sonsuzluq var burada. Sol tərəfdə baxsaq, F8-də uyğun nöqtə sol tərəfdən bura düşür. Y-gən nəzərən simmetrikcə buradan bura qədər məsafə eynidir, amma koordinat olaraq mənfi 8 olacaq. İndi baxın, burada F8-dən yuxarıdakı qiymətlərin x-lərini tapmaq istəyirəm. Mənfi 8-dən sol tərəfə düşdü. Sonra buradan bir qiymət götürsəm, yenə mənfi 8-dən sol tərəfə düşəcək. Yəni, mənfi 8-dən başlayaraq bu tərəfə qiymətlər alacaq. Sol tərəfində adı mənfi sonsuzluqdur. Mənfi sonsuzluqdan mənfi 8-ə. Deməli, x daxil olacaq. Mənfi sonsuzluq, mənfi 8 və birləşir 8 müsbət sonsuzluq aralığında qiymətlər. Bu da olacaq Y variantı. Keçirik 23-cü sual. Bunlar maraqlı suallardır. Eyni zamanda analizi biraz çətindir uşaqlar. Ona görə funksiyaları biraz hiss eləmək lazımdır da uşaqlar. Bir dənə fx funksiyamız var bizim deyir. Hansı ki, deyir, bütün ədəd oxunda təyin olunub kəsilməzdir. Bu deməkdir ki, x-in yerinə ürəyiniz istəyən ədədi yaza bilərsiniz. Və tək funksiyadır. Tək funksiya o deməkdir ki, funksiya koordinat başlanacağı nəzərən simmetrikdir. Həm də belə nəzərdə saxlaya bilərsiniz. F mənfi x bərabərdir mənfi fx. Bu təklik deməkdir. 0,6 parçasında ekstremum nöqtələri 1, 3, 5. Birinci bilməlisiniz ekstremum nədir? Ekstremum bunun ən böyük və ən kiçik nöqtələridir. Yəni, əgər qabarıqlıq varsa orada maksimum deməkdir. Çökəklik varsa, qabarıqlıq varsa maksimum, çökəklik varsa, baxın belə bir forma varsa minimum deməkdir. Maksimum və minimumlar bir yerdə ekstremumlar adlanır. İndi deyir ki, y maksimum bərabərdir f1, o da bərabər 7. Bu nə deməkdir? x1 olanda, x oxun üzərində 1 olanda funksiya 7 qiymətini alıbdır. Və 1 olanda 7 qiymətini aldığı hissə bunun maksimumudur. Maksimum nədir? Burada bir dənə qabarıqlıq var. Təpə, dağın təpəsi belə başa düşə bilərsiniz. Yadınızda qalsın deyə belə deyirəm. Sonra deyir ki, F3-də 4 qiymətini alır. Yəni, x-imiz 3 olanda funksiya 4 qiymətini alır. Amma bunun maksimum ya da minimum olması barədə heç bir bildiriş yoxdur. Sonra keçir deyir ki, F5-də 9 qiymətini alır. 4, 5, 5-də də 9 qiymətini alır. Amma deyir ki, bu 9 qiyməti bunun maksimumudur. Baxın, y maksimum yazıb. Yəni, burada da bir qabarıqlıq var. İndi funksiya kəsilməz funksiya olması üçün, onda burada nə olmalıdır? Hökmən, burada qabarıqlıq olsa, bunlar birləşməz axı. Gərək bu 3-dəki qiymət çökük hissə olsun ki, baxın, belə bir hissə olsun ki, bunlar gərək birləşə bilsinlər. Aydındır mı? Deməli, bu maksimumdur. Burada maksimumdur, onda burada çökəklik yaranır deyə bu minimumdur. Bax, maksimumlar, minimumlar bir yerdə ekstremumlar adlanır, bunu qeyd edin. Və bu kəsilməz funksiyası sıfırdan başlada bilərsiniz buranı və deyir ki, mənfi 6-6 parçasında minimum qiymətlərin cəmini tapın. Yəni, siz 6-ya qədər baxdınız bu funksiyaya, 6-da da tutaq ki, aldı hansısa bu qiymətini. İndi bizə deyir ki, mənfi tərəfə də baxın da. Əgər bu funksiya tək funksiyası, dedik, koordinat başlanacağı nəzərən simmetrikdir. Bu nə deməkdir? Əgər 1-də 7-si 7 qiymətini alıbsa, mənfi 1-də də alacaq mənfi 7 qiymətini. Ki, simmetriya qalsın yerində. Mənfi 7-ni biraz yuxarıdan yazım ki, tam simmetrik görünsün funksiyamız. Deməli, haradasa buralarda bir yerdə. Mənfi 7-yə uyğun nöqtəmiz buradadır və bu simmetrikdir deyənə belə gəlməlidir. Koordinat başlanacağı nəzərən simmetrik. Buradan da avtomatik qalxmalıdır yuxarı. Bax, simmetrik olmalıdır. Gördünüz, yuxarıda qabarıqlıqdırsa, aşağıda çöklüyü olmalıdır. Yəni, maksimum nöqtə çevrilib olur minimum nöqtə. Və yaxud maksimum qiymət çevrilib olur minimum qiymət.
İndi 3-də 4 qiymətini almışdısa, bu mənfi 3-də alacaq mənfi 4 qiymətini. Axı bu tək funksiyadır, tək funksiyadırsa qiymətlər əksinə dəyişəcək. Yəni bu burdan belə gəlirsə, avtomatik burada qabarıqlıq yaranır. Qabarıqlıq nə deməkdir? Maksimum qiymət, yəni böyük qiymət. Sonra 5-də 9 almışsa, mənfi 5-də də alacaq mənfi 9. Mənfi 9 keçdi buralara. İndi bu da mənfi 9-a gəlirsə, belə davam eləməlidir qrafikimiz. Mənfi 6-da da bitir qrafik. Deməli, gördüyünüz kimi burada minimum yarandı. İndi bizə deyək ki, bu mənfi 6 parçasından minimumlarının, minimum qiymətlərinin cəmini tap. Minimum çökəklik, yəni bir burada var, bir burada var, bir də burada var. Burada nə bildik uşaqlar? Bir də 7 qiymətini alırdı. Maksimum idisə, mənfi bir də mənfi 7 qiymətini aldı, minimum. Elə bilin ki, maksimumlar əksinə qiymətlərini dəyişərək minimum oldular. Minimum isə əksinə qiymətini dəyişib maksimum oldu, fikir verin. İndi bizdə minimum qiymətlərin cəmini soruşur. 3 dənə nöqtə var minimum olan, qiymət deyirsə həmin nöqtələrə uyğun y-ləri, yəni götür deyir. 1, 4-dür, sonra aşağıda y-imiz mənfi 7-dir və 1-də mənfi 5-ə uyğun y-imiz mənfi 9-dur. Deməli, bunların da cəmi neçə yiyəcək? Mənfi 12, cavab C variantı. Uşaqlar, sual ağır sualdır. Biraz çətin başa düşə bilərsiniz normalda, amma başdan bir də izləyin həmin bu sualı, hər bir addımını, dediklərimi qeyd eləyə. Onda sizə daha rahat olacaq. Sual buraxılışa gəlməz yəqin ki, belə düşünürəm, çünki biraz buraxılışa görə ağır sualdır. 24-cü suala davam edirik. Fx funksiyasına baxıram. Px üstəgəl 1 vurulsun, 2x üstəgəl 2 üstəgəl 4. Funksiyası tək funksiya olarsa, bax bu funksiya tək funksiyadır. P üstəgəl 2 üstəgəl P2 cəmini tapın. İlk öncə bunu vurub açmalıyıq. Mötərizə olmamalıdır. Deməli, 2Px kvadratı birinci bunu buna vurduq. Sonra Px-i 2-yə vururuq, olur. P, Q, əmsalda X-i sonra yazın. Sonra Px-i 4-də vuranda 4, P, X üstəgəl. Keçirik 1-i vurmağa. 1-i 2X-ə vurduq da 2X. 1-i 2-yə vuranda 2, 1-i 4-də vuranda 4. Bərabərdir. 2, P, X kvadratı olduğu kimi. Sonra X tərkibinin X olan 3 dənə ifadə var. X-i ortaq vuruq çıxardacaqsınız. Onda qalacaq P2 üstəgəl 4, P üstəgəl 2. Üstəgəl 2, üstəgəl 4. Belə. İndi uşaqlar deyək ki, tək funksiya. Tək funksiya olması üçün birinci baxış sıfırda X kvadratı var. Biz nə demişdik? Dərəcəsi cütdüsə bu cüt funksiyadır. Bu X, X üstü 1 sayılır. Dərəcəsi təkdir. Deməli, bu hissə təkdir. Və bu hissə sərbəst həddidir. Sərbəst həddimiz hər zaman cüt funksiyadır, yadınızda saxlayın. Çünki bunun yanında bir x üstü 0 var. Belə təsəvvür edə bilərsiniz. 0 da cüt ədəd olduğundan funksiya cüt funksiyadır. Belə. İndi nə deyir? Funksiya tək funksiya olmalı. Tək funksiya olması üçün gəlib bunun cüt hissələri yox olsun, yəni 0 olsun. Ki, ancaq tək funksiya qalmalıdır. Cüt funksiya yox olması üçün birinci hissədə 2P əmsalı 0 olmalıdır. Belə çıxır ki, P 0-dır. İkinci tərəfə baxsaq, Q üstəgəl 4 0 olmalıdır. Belə çıxır ki, Q bərabərdir, mənfi 4. Və bizdən nə istəyir? P üstəgəl Q üstəgəl PQ ifadəsinin qiymətini. P-ni 0 tapdız, Q-ni mənfi 4 tapdız, üstəgəl 0 vurulsun, mənfi 4. Cavabımızı yiyəcək mənfi 4 A variantı. İlim 5-ci suala davam edirik. Fx funksiyası mənfi 3, 3 parçasında təyin olunmuş tək funksiyadır. Tək funksiya nə deməkdir? Gəlin xatırladaq özümüzə. F mənfi x bərabərdir, mənfi f x deməkdir. Deyir ki, f2-nin cavabı 6-dır. 7 vurulsun F0, üstəgəl 4, sonra 5F2, çıx 4F-2.
Bunların cevabları lazımdır mənə. Əgər bu mənfi 3, 3 parçasında təyin olunmuş tək funksiyadırsa, mənfi 3-dən 3-ə qədər bütün qiymətləri, yəni x-in bütün qiymətlərini aldıqda mənası var və tək funksiyanın qrafiki koordinat başlanacağı nəzərən simmetrik olduğu üçün f 0-da elə 0 alacaq. Çünki bu mənfi 3-dən 3-ə qədər bütün parçada təyin olunub. Birinci bu. Sonra f mənfi 2 var. F mənfi 2-nin qiyməti düsturumuza əsasən mənfi f 2 olacaq. Yəni f 2-də 6 alıbsa f mənfi 2-də alacaq mənfi 6. İndi bildiklerimizi yazaq yerinə. 7 vurulsun. F 0-də alır 0. Üstəcə 4. Vurulsun 5 vur. F 2-nin qiyməti 6. Çıxılsın 4 vur. F mənfi 2-nin qiyməti mənfi 6. Əks qiymətlər alır. Tək funksiya x-in qiymətləri əks olduqda cavablar da əks olur. 7-ni 0-a vurduqda bu hissə 0. 4 olur birinci mötərizə, ikinci mötərizə 30, üstə gəl 24. Yəni 4 vurulsun, 54 olacaq. 4-də 54-də vurduğumuz zaman cavab verəcək 216. Keçir 26-cı suala. Eynisidir uşaqlar. Deməli F3-də 5 alıb. Tək funksiyadır deyir. Tək funksiya deyirsə f mənfi 3-də alacaq. Mənfi f 3-də aldığı qiyməti, yəni f3-də 5 alırsa bu mənfi 5 alacaq. F mənfi üçün qiymət mənfi 5. Mənfi 4-dən 4-ə qədər bütün parçada təyin olunubsa bu koordinat başlanğıcından keçəcək. O demək ki f 0-da 0 alacaq. İndi yazaq bildiklərimizi yerinə. 4 vurulsun deyir f 0. F 0-ın qiyməti 0. Üstəgər 5. Vur 3 vurulsun f 3 f 3-ün qiyməti zaten 5 olduğu verilmişdi. Çıxılsın 2 vurulsun f mənfi 3 f mənfi 3-ə də alır mənfi 5. Yəni 4-ü 0-a vuranda 0 0-ın üstünə 5 gəldikdə 5 vurulsun. Bu hiss eləyir 15 burada müsbət 10. Yəni 5 vurulsun 25 cavabımız olacaq 125. Deməli bunu 125 aldıq. Yuxarıdakının cevabını ne almışdı? 216. 216 idi, baxın. 216. Keçirik 27-ci suala. A parametrinin hansı qiymətdə funksiya cütdü? Bu çox hədli şəkildə verilmiş funksiyadır. X kvadratı varsa bu hissə cütdü. X, x üstü 1 deməkdir. Qüvvəti tək olduğu üçün bu hissə tək funksiyadır uşaqlar. Tək. A da sərbəst tədddir. Sərbəst tədddimiz həmişə cüt funksiyada yadınızda saxlayırsınız. Deməli, x-in qüvvətində cüt ədəd varsa funksiyanın həmin hissəsi cüt. X-in qüvvətində tək ədəd varsa funksiyanın həmin hissəsi tək funksiyadır. Sərbəst tədddimiz də cütdür. Deyir ki, bizdə funksiya cüt olsun. Cüt olması üçün bunun tək hissəsi yox olmalıdır, yəni 0 olmalıdır. A çıxılsın, 3 əmsalı gərək 0 olsun ki, həmin hissə yoxa çıxsın. Deməli, A-mız bərabər olmalıdır 3-ə. Sonra aşağıdakı funksiyaya x kubu deyirsə, qüvvətdə tək ədəd varsa bu hissə təkdir. X kvadratı deyirsə, deməli bu hissə cütdür. X, x üstü 1 deməkdir. Qüvvətdə tək ədəd varsa bu hissə təkdir. Funksiya tək olsun deyir. Tək olması üçün cüt hissə yox olmalıdır buradan. Cüt hissə yox olmalıdırsa gərək əmsalı 0 olsun. Əmsal a çıxaq 4. A çıxaq 4 0-ə bərabərdirsə a 4-ə bərabərdir. Deməli cavabımız olacaq 4. Keçik 29-cu suala. 29-cu sualda deyir ki, bütün ədəd oxunda təyin olunmuş, əsas dövrü 6 olan, dövr T-nin işarə olunur, dövrü 6 olan cüt funksiyadır. Cüt funksiyanın tərifi nədir? F mənfi x-in cavabı F x-in cavabına bərabərdir. Bu nə deməkdir? F 2-də 5 alırsa... F mənfi 3-də 6 alırsa, bizdən soruşa bilər F3, mənfi 3-də 6 alıbsa F 3-də də 6 alacaq. Bunu bilməlisiniz. İndi baxaq. F mənfi x bərabərdir F2. Bu qaydanın birinci istifadə edəcək. F mənfi 14 deyirsə yazacaqsınız F14. Yəni mənfi yoxa çıxır orada uşaqlar. F mənfi 21 deyirsə yazacaqsınız F müsbət 21. Bölünsün. F mənfi 45 mənfi atılır. F 45 çıxılsın. F mənfi 50 də F 50 qalacaq.
İndi burada nə etməlisiniz? Dövr 6 deyirsə, hər 6 vahiddən bir funksiyanın qiyməti təkrarlanır, yəni eyni qiymət alır. Burada 14-ü 6-ya bölüb qalığı yazırsınız. 14-ü 6-ya böləndə qalıq 2 düşər. 21-i 6-ya bölüb qalığı yazırsınız. Qalıq 3 düşər. Dövr nədirsə ona bölünür. 45-i 6-ya bölürsünüz. Qalığımız düşəcək 3. 50-ni 6-ya bölürsünüz. Qalıq 2. Yəni siz bu 14-ü götürüb qalığı yazacaqsınız. F2. Üstəcə 21-i götürüb qalıq nə düşdüsə həmin ədədi yazacaqsınız. Bölünsün, 45-i götürürsünüz, qalıq nədirsə onu yazırsınız. Çıx, 50-ni götürdünüz, qalığın yerinə yazırsınız cavabı. İndi F2-nin cavabı 5-dir. F3-ün cavabı tapmışsınız ki, 6-dır. F3-ün cavabı yenə 6, aşağıda F2-nin cavabı 5. Yuxarı 11, aşağı 1, testin cavabı olacaq 11. Belə, əziz şagirdlər, keçirik 30-a. Deməli, funksiya bütün ədəd oxunda təyin olmuş, əsas dövrü 7 olan tək funksiyadır. Dövrü 7-dir. Tək funksiya. Tək funksiya nə deməkdir? F, mənfi x, bərabərdir, mənfi qarşıya keçir tək funksiyalarda. Yəni, cüt funksiyalarda mənfi yox olur, tək funksiyalarda qarşıya keçir. Deməli, F1-in cavabının 7 olduğu verilib. F2-nin cavabının 9 olduğu verilir. Bizdən tələb olunur F23, üstə gəl F15, vur F30, böl F58. Uşaqlar, F mənfi 36-nın mənfisi qarşıya keçəcək. Mənfi F36 qaydamıza əsasən. Tək funksiyanın tərifinə əsasən. İndi dövr varsa, hər 7 ədədindən bir təkrarlanırsa funksiyanın qiyməti bu içərdəki x-ləri 7-yə bölüb qalıqları yazmalıyıq. 23-ü 7-yə böləndə qalıq neçə düşür? 2. 23-ü götürüb yerinə 2 yazacaqsınız. 15-i 7-yə böləndə qalıq 1 düşür. 30-u 7-yə böldüz, qalıq düşür 2. 58-i 7-yə böldüz, qalıq 2. 36-nı 7-yə böldüz, qalıq 1. Onda nə qalır? F, x-lərin yerində yazırıq həmin qalıqları. Üstə gəl F1, vur F2, yenə aşağıya keçirik. F2, çıx F1. Deməli, uşaqlar, F2-nin qiyməti 9-dur, verilibdir. F2-nin yerini 9, üstə gəl F1-in qiyməti 7-dir, baxın, yuxarıda verilib. Vurulsun F2-nin qiyməti yenidən 9, bölünsün F2, 9, çıx F1, 7. Yuxarı nə eləyir? Yuxarın cavabı 72, aşağın cavabı 2. Sürəti də məxrəcə böldüyünüz zaman cavab eləyəcək 36. 30-cu testin cavabı 36. Keçik 31-ci testə. Bizə deyir ki, K-nın neçə tam qiymətində funksiyası artandı. Kub funksiyaya baxırıq uşaqlar. Kub funksiya artan funksiya olması üçün y bərabərdir. A x kubu yazıramsa A əmsalı müsbət olmalıdır. Baxın, kub funksiyanın qrafiki artan funksiyonunda belə olur və əmsal müsbət olmalıdır. İndi artandır deyirsə, bunun əmsalında dayanan ifadə 9 çıxaq K kvadratıdır. Nə olmalıdır? 0-dan böyük olmalıdır. Vuruqlarını ayıraq 3 çıx K, 3 üstə gəl K, böyükdür 0-dan. Bərabərsizlik həll eləmənin qaydasını artıq bilirik. Kökləri tapırıq. Birinci mötərizəni sıfırə çevirən ədəd müsbət 3. İkinci mötərizəni sıfırə çevirən ədəd mənfi 3-dür. 3-dən böyük bir ədəd. Məsələn, 4 yazsanız K-nın yerinə. 3-dən 4 çıxanda mənfi. 3-ün üstündə 4 gələndə müsbət. Mənfini müsbətə vuranda mənfi. Demək, bura mənfi edəcək. Bura müsbət, bura mənfi. Bizdən tələb olunan aralıq müsbət işarəsi yazdığımız aralıqdır. Yəni, mənfi 3-dən 3, amma mənfi 3-dən 3-ün özünü almır. Bizdən K-nın neçə tam qiymətini soruşurdu? Mənfi 3-ün 3-ün arasında hansı tam ədədlər var? Mənfi 2, mənfi 1, 0, 1 və 2. Deməli, 5 dənə tam qiymətində cavabımız olacaq 5. Keçirik 32-yə, yəni eyni qaydanın artan funksiya soruşur. Artan funksiya olması üçün əmsal müsbət ədəd olmalıdır. Yəni, yazmalısınız 16 çıx K kvadratı 0-dan böyük. Vuruqları olur 9 çıx K, 9 üstə gəl K. Böyükdür 0-dan.
İndi K'nın qiyməti birində mənfi 4'dür, birində müsbət 4, mənfi 4, müsbət 4. 4'dən böyük bir ədəd, məsələn 5 yazdıqda bura mənfi olacaq, bu isə müsbət, mənfini müsbətə vuranda mənfi. Sonra ardıcıl gedir. Bunları artıq bərabərsizlərdən bilirik. Bizə lazımdır 0'dan böyük, yəni müsbət işarəsini qoyduğumuz yer. Cavab olacaq mənfi 4, 4 intervalı. Burada da hansı K'lar var uşaqlar? Mənfi 3, mənfi 2, mənfi 1, 0, 1, 2 və 3. 7 dənə həll var. 7 tam qiymət. Bizə də tam qiymətlərin sayı soruşur. Cavab olacaq 7. Keçirik 33-cü suala. Görək nə deyir? Deyir ki, fx cüt funksiyadır. Bu nə deməkdir? F mənfi x-in cavabı fx-ə bərabər olacaq. Yəni, mənfinin orada təsiri yoxdur. Əksəriyyətlər verində eyni cavablar alırsınız. Jx isə tək funksiyadır. Bu nə deməkdir? J mənfi x gördüsə, mənfini qarşıya atın deməkdir. Əks qiymətlər alacaq. İndi bizə deyir fa, sonra deyir f mənfi b. F cüt funksiya olduğu üçün mənfi yoxa çıxır. Üstəgəl fb yaza bilərsiniz ona. Üstəgəl ja bərabərdir 12. Sonra deyir f mənfi a. Uşaqlar f cüt funksiya olduğu üçün nə olurdu? Yoxa çıxırdı o mənfi. Çıxılsın fb. Və J mənfi A deyirsə, tək funksiya olduğu üçün mənfi qarşıya keçir. Mənfi J A. Bərabərdir 8 olarsa, deyir F A-nı tap. Bu sistemi tərəf-tərəfə topladıqda görürsünüz ki, əks ədədlər var gedir, bunlar əksdə gedir. 2 dənə F A bərabərdir 12 ilə 8-i toplayanda 20. F A-nın da qiyməti 20-ni 2-yə bölürük. Cavab 10 olacaq uşaqlar. 33-cü testin cavabı. Keçirik 34-ə. Fx cüt funksiyadır. Bu demək ki, f mənfi x gördüsə, mənfini itirirsiniz, fx yazırsınız. Çünki cüt funksiyadır. J tək funksiyadır. J mənfi x görəndə mənfini qarşıya keçirdirsiniz. Uşaqlar, bu cüt funksiya, bu tək funksiyadır. İndi f a deyir. Üstəgəl f mənfi b. F axı cüt funksiyadır. Ona görə f mənfi B'nin yerine FB yazırız. Çıxış A bərabərdir 5. Sonra F mənfi A deyir. F cüt olduğu üçün mənfi yoxa çıxır. F A qalır. Çıx FB. Burada C mənfi A deyir. Mənfi qarşıya keçəcək. Çünki C mənfi, daha doğrusu tək funksiyadır. Mənfi qarşıya keçdiyi üçün müsbət C A olur. Bərabərdir 9. Və bunu tərəf-tərəfə topladıqda FB-lərin əks olduğu üçün getdiyini, CA-ların da əks ədədləri olduğu üçün getdiyini görürük. 2FA bərabərdir 14 və buradan FA bərabərdir 7 olduğunu alırıq. Deməli, 35-ci sualda deyir ki, Y bərabərdir FX funksiyası bütün ədəd oxunda təyin olunub. Özü dövrü 3-ə bərabər olan funksiyadır. T bərabərdir 3. F1 bərabərdir 4 olarsa 6 vurulsun F7 çıx 5 vurulsun F mənfi 2-ni tapın. F mənfi 2 ifadənin qiymətini hesablamaq üçün bizə lazımdır F7. F7 biz nə dedik? Dövrləri tapanda dövrə bölün, qalığı tapın. Dövrə bölüb qalığı tapmaq o demək ki, bu 7-nin tərkibindən dövrləri çıxında, yəni məsələn 7-nin tərkibindən içində nə 3 var. 2 dənə 3 var. 2 dənə 3-ü çıxanda F1 qalır. 7-yə bölüb qalığı yazmaq eyni mənadadır. İndi bunu ona görə bu formada göstərdim ki, F mənfi 2 var. Dövrün tərifi belə ki, əgər Fx-in qiyməti nədirsə, X-in üzərinə K sayda dövr gələndə də qiymət dəyişməz. X-dən K sayda dövr çıxanda da qiymət dəyişməz. Başa düşdünüz bunu. Yəni, məsələn, F mənfi 2 yazırsa, burada mənfi 2-ni durub 3-ə bölə bilmirsiniz siz, düzdür mü? Mənfi 2-ni 3-ə bölə bilməyənlər üçün mənfi 2-nin üzərinə bir dənə dövr gələ bilərsiniz. Bir dənə 3 gəlirəm. O verir sizə F1-i. Deməli, biz buradan gəldiyimiz nəticə nədir? F7-nin də cavabı F1-ə bərabərdir. F mənfi 2-nin də cavabı F1-ə bərabərdir. 6 dənə F1-dən 5 dənə F1 çıxırsınız, qalır 1 dənə F1, F1-in də cavabı 4. Deməli, testinizin cavabı olacaq 4. Uşaqlar, bunu qayda kimi yazın, götürün. Sonra 36-ya fikir verin, eyni şeydir.
Deyir ki, dövrü 3'ə bərabər olan funksiyadır. T'si bərabərdir 3, F1-də 7'ye bərabərdir. Sizdən soruşulan budur. F 4 vurulsun F 10, çıxılsın 3 vurulsun F mənfi 5. İndi F 10 hesablayaq. F 10'un tərkibində, baxaq görək, neçə dənə 3 var? 3 dənə 3 var da, 3 dənə dövr çıxa bilərsiniz. Ondan 3 dənə 3'ü çıxa bilərsiniz. Yəni 3 dənə dövrü. Onda nə qalacaq? Onda qalacaq 3 dənə 3'ü çıxırsınızsa F1. Baxın, yenə də 3'ə bölündə qalığı yazmaq kimi də 3'ə bölürsünüz onu, qalığı da 1 düşür, yazırsınız F1. Sadəcə olaraq, mənfi 5'i 3'ə böləndə uşaqlar orasını düşünə bilmirlər mənfi ədədlərlə bölmə necə olur. Ona görə mənfi 5'in üzərinə dövr gəlin ki, müsbət dəşsin. Neçə dənə dövr gəlsək, müsbət bir ədəd alarıq? 2 dənə dövr. Yəni 2 dənə 3 gəlsəniz, ən kiçik şəkildə müsbət dövr ala bilərsiniz. Bir dənə 3 gəlsəydiniz, mənfi 2 olacaqdı. Ona görə 2 dənə 3 gəldirik ki, F 1'i verir bu da bizə. İndi bizdən soruşulan ifadəni davam edirik hesablamağa. 4 vurulsun F 10. F 10'un cavabını nə tapdıq? F 10'un cavabını tapdıq ki, F 1'ə bərabər imiş. Çıxılsın 3 vurulsun F mənfi 5. F mənfi 5'in də cavabını F 1'ə bərabər tapmışıq. 4 dənə F 1'dən 3 dənə F 1 çıxandı, 1 dənə F 1 qalacaq. Bunun da cavabı olur. Elə F 1'in cavabını 7 verdiyi üçün 7. Testimizin cavabı olacaq 7. 37-də bizdən soruşur ki, K'nın neçə natural qiymətində funksiyası azalandı. Kökaltı funksiyanın azalan funksiya olması üçün əmsalı mənfədə olmalıdır uşaqlar. O zaman yazacaq K kvadratı çıxılsın 25 kiçikdir 0'dan. Burada da K kvadratı kiçikdir 25'dən. Kvadratı 25'dən kiçik olan natural ədədlər lazımdır bizə. Hansı natural ədədlərin kvadratı 25'dən kiçikdir? 1'in, 2'nin, 3'ün, bir də 4'ün. Artıq 5'in kvadratı 25'edir deyənə 5'i yaza bilmərik. Demək, neçə dənə həl var? 4 dənə həl var. Cavabımız olacaq 4. 38'ə baxırıq. Funksiya yenə azalandı deyir. Kökün qarşısındakı əmsal, yəni bu k kvadratı çıxaq 36, gərək mənfədə də olsun ki, funksiyamız azalan funksiya olsun. Bu da k kvadratı kiçikdir 36'dan deməkdir. Yəni siz düşünməlisiniz ki, hansı natural ədədlərin kvadratı 36'dan kiçikdir. Burada 1, 2, 3, 4 və 5 var. Artıq 6'nın kvadratı 36 etdiyi üçün onu götürə bilmərik uşaqlar. Deməli, neçə dənə həl var? 5 dənə həl var. Keçirik 39-cu suala. Deyir ki, f(x) funksiyası bütün ədəd oxundu təyin olunan və əsas dövrü 9'a bərabər olan funksiyadır. Özü tək funksiyadır. Tək funksiya nədir? F mənfi x bərabərdir. Mənfi f(x), yəni mənfi qarşıya keçəcək. İfadənin qiymətini hesablayın. 2 f 14 çıxılsın f 18 böl. F mənfi 5'in yerini siz mənfi f 5 yazacaqsınız. Üstəcəl 8. Çünki tək funksiya üçün mənfi qabağa keçir. Deməli, 9'a çıxın. Bundan 9 çıxanda nə qalacaq? Yəni, 9'a böləndə qalıq nə qalır? Qalıq kimi də baxa bilərsiniz. Qalıq 5 qalır. Deməli, bunun yerini yazacaqsınız. 2, F, 5. Sonra, bütün ədəd oxunda təyin olmuş funksiyadır. 19'dan 2 dənə 9 çıxsanız və yaxud 9'a bölsəniz, qalıq 0 qalacaq. Bu, F 0'ı verir bizə. Məxrəcdə də elə F 5'dir, amma mənfi üstəcə 8. İndi bizə deyir ki, bütün ədəd oxunda təyin olunmuş funksiyadır. Bütün ədəd oxunda təyin olunmuşsa bu 0 nöqtəsindən keçəcək. 0 nöqtəsində də qiyməti 0'a bərabər olacaq. Çünki tək funksiyanın qrafiki koordinat başlanıca nəzərən simmetrikdir. Əgər koordinat başlanıcından keçirsə, demək 0 0'dan keçir mənasında da bu F0'da 0 alacaq. Onda cavabınız olacaq 2 F5, çıx 0'ı yazmıram, bölünsün mənfi F5, üstəcə 8, F5 dərəcədir, 2-ni mənfi 1'ə böləndə mənfi 2, üstünə 8 gələndə 6 olacaq. Deməli, testimizin cavabı olur 6, 39'da. Keçirik 40-cı suala. Görək 40'da nə deyir? F2 funksiyası tək funksiyadır. Bu nə deməkdir? F mənfi x bərabərdir mənfi F x'ə.
Bundan harda istifadə edəcək? Baxın burada. Yəni, sizə verib ki, f mənfi 2 bərabərdir 4. Bu o deməkdir ki, f mənfi 2 4 isə f 2 mənfi 4-dür. Yəni, bunlar əks ədədlərdir. Tək funksiyada belə olur. İndi bizə deyir, gx funksiyası verilibdir. 3x kubu üstəgəl 2f x-dir. Və g2-ni hesablayın. G2 nə deməkdir? Bütün x-lərin yerinə 2 yazın. 3 vur 2-nin kubu üstəgəl 2 vur f 2. İndi 3 vur 2-nin kubunun cavabı 2-nin kubu 8, 3-ə vurduq 24. Üstəgəl 2 vur f2-nin qiymətində mənfi 4 olduğunu bilirik. 2 vur mənfi 4. Onda cavabımız 24 çıx 8 bərabər olacaq 16 uşaqlar. Bu, səhvən əmrimsə yeni sualdır. Köhnə toplu da yox idi mən bilən. 41-ci suala baxırıq. Parabolalar verilib, kvadrat funksiyalar. Təpə nöqtələr bizə lazımdır. Bir də artma, azalma aralıqları. Təpə nöqtənən funksiya bu formada verilirdi. A vurulsun x çıx m kvadratı üstəgəl n şəklində. Möhtərzəni sıfıra çevirən x olurdu. Bunun təpə nöqtəsinin birinci koordinatı, yəni m. X-in yerini m qoyanda da cavabı n aldığınız üçün təpə nöqtə mn adlandırılırdı. İndi baxaq. Birinci funksiyada verilib x üstəgəl 3 kvadratı çıxılsın 2. Deməli, bu hissəni sıfıra çevirən ədədimiz nədir birinci funksiyada? Sıfıra çevirən ədəd mənfi 3-dür. Deməli, birinci koordinat mənfi 3 olacaq. Elə bilin ki, m-in yerində mənfi 3-dür. Və x-in yerinə mənfi 3 yazanda möhtərzə sıfıra çevirir, kənarda qalır mənfi 2. Deməli, birinci parabolanız təpə nöqtəsi mənfi 3, mənfi 2-də A variantı uyğun gəlir 1-ə. Sonra ikinci funksiyaya baxsanız, möhtərzənin içərisində sıfıra çevirən ədəd 3-dür. Deməli, m 3-dür. X-in yerinə 3 yazanda ifadə möhtərzə kvadratı sıfıra gedir. Kənarda qalır, mənfi 2. Deməli, təpə nöqtənin koordinatı 3, mənfi 2-dir. D nöqtəsi gəldi 2-yə. Sonra üçüncüyə baxsanız, uşaqlar, birinci möhtərzənin için sıfıra çevirən ədəd yenə 3-dür. X-in yerinə 3 yazanda cavab 2 alındığı üçün bu təpə nöqtəsinin koordinatları 3, 2 olacaq. İndi, A-la D uyğun gəldi. Başlayırıq bunların artma, azalma söhbətlərinə baxmağa. 3 deyir. 3 hansı funksiyada varsa ona baxırıq. İkinci ilə üçüncünü araşdıracağıq. Uşaqlar deyir ki, 3 müsbət sonsuzluqda birinə artır, yazıb birinə azalır. İndi bunu nə cür araşdıracağıq? Deməli, ikinci funksiyada parabolanın təpə nöqtəsi 3, mənfi 2-dir. Bu deməkdir ki, x-i 3 olan Y-i mənfi 2 olan nöqtədən keçir, təpə nöqtə. Özdə x kvadratını açanda əmsalı müsbət olduğu üçün, yəni möhtərzənin qarşısı müsbət olduğu üçün parabola qolları yuxarı yönələn paraboladır uşaqlar. Parabolanın qolları yuxarı yönələcək. Haradasa belə bir formada bir qrafikdir. İndi bu qrafika baxsanız, gəlin mən bunun ikincisinin qrafikini burada səliqəli çəkim. Orada balaca oldu, xoşum gəlmədi. Deməli, x-i 3, y-i mənfi 2 olan nöqtədən keçən və qolları yuxarı yönələn bir parabolamız var. Bu belə. İndi uşaqlar, bunun artma azalmasına baxaq. Artma azalma həmişə x oxu üzərindəki ədədlərə görə təyin olunur. Sol tərəfdən baxırsınız. Sol tərəfdən qrafikin üzərinə əlinizi qoyursunuz. Belə ruçkayla üzərindən cızdığınız zaman əliniz aşağı düşürsə, funksiya azalan funksiyadır. Yadınızda saxlayın. Ümumiyyətlə, qolları yuxarı yönələn parabolanın birinci tərəfi həmişə azalanır. Bunun da adı nədir? Mənfi sonsuz. Sol tərəf mənfi sonsuzluqda. Mənfi sonsuzluqdan 3-ə qədər qiymətlər, x-in qiymətləri artdıqca funksiya azalır. Sonra 3-dən başlayır. 3-dən başlayır. Görürsünüz, əlinizlə üzərinə qoyub cızanda, ruçkayla əliniz yuxarı doğru istiqamətlənəcək. Onda funksiya artır. 3-dən sağ tərəfdə x-lərin müsbət yeri daxil, müsbət sonsuzluğa doğru funksiya artır. Baxaq, görək hansı uyğun gəlir. 3 müsbət sonsuzluqda artır, yəni B variantı uyğun gələcək 2-yə. İndi 3-cünün qrafikinə baxaq. Bu ikincinin qrafikidir. Birincinin qrafikini hələ qurmamışam. Lazım olsa quracaq. Üçüncünün qrafikdə orada da 3-dən danışır. Təpə nöqtəsi üçüncüdə 3, 2-dir. 3, 2, x-i 3, y-i 2 olan nöqtədir.
Deməli, uşaqlar mötərizənin qarşısında mənfi olduğu üçün bu qolları aşağı yönelən bir parabol olacaq. Belə keçir, qolları aşağı yönelən bir paraboladır. Yine sol tərəfdən siz baxırsınız. Grafikin üzerine ruçkanı apardıqda əliniz yuxarı qalxır. Deməli, bu funksiya neyinir? Amma 3-ə qədər də. 3-ə qədər yuxarı qalxdı. X-ə nəzərən baxırsınız uşaqlar. X-in qiymətləri mənfi sonsuzluqdan 3-ə qədər getdikcə funksiya artır. Çünki əliniz yuxarı qalxdı grafikin üzərindən. Sizə bir də təkrarlayıram. Sonra başlayır 3-dən üz aşağı doğru getməyə əliniz. Yəni funksiyanın qiymətləri azalır. 3-dən x-in qiymətləri artdıqca, yəni x-in qiyməti müsbət sonsuzluğa doğru getdikcə funksiyanın qiymətləri azalır. Buna da uyğun gəlirmi? B variantı. 3 müsbət sonsuzluqda B variantı yox. C variantı. B-ni uyğunlaşdırmışıq artıq. 3 müsbət sonsuzluqda azalır. Baxın. Deməli, C variantı da uyğun gəldi 3-ə. Bir dənə qaldı. O, Y qoxunu 0, mənfi 7 nöqtəsində kəsmək. İstənilən funksiyanın Y qoxunu kəsmə nöqtəsini tapmaqdan ötürü X-ə 0 verməlisiniz uşaqlar. X-ə 0 verək, üçüncü də elə uyğun gəlir. Gəlin göstərim. Üçüncü də X-in yerinə 0 yazdığınız zaman olacaq mənfi 0 çıx 3-ün kvadratı üstəgər 2. Mötərizənin içərisi mənfi 3 edir. Mənfi 3-ün kvadratı müsbət 9, amma qarşısında bir dənə mənfi var. Mənfi 9 üstəgər 2, bu da olacaq mənfi 7. Deməli, Y qoxun kəsmə nöqtəsini tapmaq üçün X-ə 0 verib cavab almaq lazımdır. Bu da uyğun gəlir Y variantında. Cavabınız 1A, 2B-də 3YC olacaq. 42-ci sualı davam edirik. Birinci funksiyada verilibdir Fx bərabərdir 2x kvadratı çıx 8x üstəgər 1. Burada parabolanın təpə nöqtəsinin x-ini, yəni m-ini tapmaq bizə kifayətdir. Çünki biz nə dedik? Yuxarıda artma azalma x-ə görə təyin olunur. Yəni m-i tapırsınız. M bərabərdir mənfi b böl 2a. M dediyimiz x sıfırlardır da təpə nöqtənin koordinatı. Mənfi b-miz 8-dir. 8 bölünsün 2 vur 2. Cavab eləyəcək 2. Sizin parabolanız qolları yuxarı yönələn bir paraboladır və bunun da x-i 2-dir. Bu sol tərəfdən baxanda sol tərəf mənfi sonsuzluqdur, sağ tərəf müsbət sonsuzluq uşaqlar. Birinci sol tərəfdən əlinizi qoysanız qrafikin üzərinə əliniz aşağı düşür. Yəni funksiyanın qrafiki nə edir? Mənfi sonsuzluqdan 2-yə doğru azalır. Sonra 2-dən başlayır. X-in qiymətləri müsbətə doğru getdikcə funksiyanız da yuxarı qalxır. Yəni artır. 2 müsbət sonsuzluqda artacaq. Artır. Baxaq görək buna uyğun variantlar. 2 müsbət sonsuzluqda artır. A variantı 1-ə uyğundur. Mənfi sonsuzluq 2-də azalır. C variantı da 1-ə uyğundur. Keçirəm 2-ciyə. İkinci funksiya fx bərabərdir, mənfi x kvadratı üstəgər 5x. Yenə də bunun m-ini, yəni x 0 təpə nöqtəsini tapırsınız. Mənfi b bölünsün 2a düsturu ilə hesablanır. Mənfi 5 bölünsün 2 vur, mənfi 1. Olacaq 5 böl 2, yəni 2 tam 10'da 5. İndi qolları aşağı yönələn paraboladır, çünki x kvadratın əmsalı mənfidir. Qolları aşağı yönələndir, özdə x-i də 2 tam 10'da 5 olan bir funksiyadır. Bu tərəfin adı mənfi sonsuzluqdur. X-lərdə bu tərəfdə müsbət sonsuzluq. Mənfi sonsuzluqdan 2 tam 10'da 5'ə getdikcə funksiyanın qrafikinə baxın. Qollar, deməli, əliniz qalxır yuxarı üzərindən cızdığınız zaman ruçkayla. Olur mənfi sonsuzluqdan 2 tam 10'da 5'ə doğru artan. Sonra 2 tam 10'da 5'dən müsbət sonsuzluğa doğru getdikcə X-in qiymətləri, bax, X-in qiymətləri artdıqca sizdə funksiya üz aşağı doğru qiymətlər alır. Yəni 2 tam 10'da 5'dən müsbət sonsuzluğa doğru funksiyanın qiymətləri azalır. Baxaq görək buna hansı uyğun gəlir. Mənfi sonsuzluq 2 tam 10'da 5 aralığında artır. Y variantı. Deməli 2 Y variantı uyğun gəldi. Sonra baxaq 3-cüyə. Fx bərabərdir x kvadratı çıx 3. Görürsünüz, bunun B hissəsi yoxdur. Üstəcə 0 vurulsun x kimi yazılıbdır ki, o x hissə yoxa çıxıbdır. Deməli, B-miz 0-dır.
Onda x sıfırımızı, yəni m-i tapanda mənfi b bölü 2a düsturuna əsasən yazmalıyam ki, sıfır bölünsün, 2 vur 1, onda cevabı sıfır eləyəcək. Deməli, sizdə parabola, qolları yuxarı yönələn olmalıdır, çünki x kvadratın əmsalı 1-dir və bunun təpə nöqtəsinin koordinatı olmalıdır 0. X sıfırı 0-dır. Deməli, bu tərəfin adı mənfi sonsuzluqdur, bu tərəf müsbət sonsuzluqdur. Bu birinci mənfi sonsuzluqdan sıfıra doğru getdikcə nə edir? Azalır. Mənfi sonsuzluqdan sıfıra azaldı. Azalan. Sonra sıfırdan müsbət sonsuzluğa doğru, sıfır müsbət sonsuzluğa doğru artan. Artan. Demək, nə yazırıq? Mənfi sonsuzluq, sıfır azalan cavabı yoxdur. Ona görə sıfır müsbət sonsuzluq artan bu cavab var. B variantı 3 uyğundur. Bir dənə qaldı D-ni yoxlamaq. Funksiyasının qrafiki OX oxunu kəsmir. OX oxunu kəsməmək o demək ki, bərabərdir. Sıfır yazdığınız zaman onun həlli yoxdur. Yəni siz əgər bunları bərabərdir sıfır yazsanız, birincidə diskriminantı nə alırsınız? B kvadrat çıx 4AC-yə görə 64 çıxılsın 4 vur 2 vur 1. Yəni müsbət bir ədəd alırsınız. Bu demək ki, 2 yerdə kəsir. 2 kökü var. 2 yerdə kəsir. Deməli, 1-ə uyğun gəlməyəcək. İkinciyə baxsanız, yəni diskriminantla da gedə bilərsiniz. Bunu vuruqlara ayırma ilə də yaza bilərsiniz. Daha rahat olar. X-i çıxarsanız, mənfi X üstə gəl 5 bərabərdir 0. Buradan 1 sıfıra bərabər olan kökü alacaqsınız. Buradan da bir dənə, yəni 2 dənə kökü var. Burada 2 yerdə kəsir. Həmçinin üçüncüyə baxsanız, x kvadratı buna 0 qoysanız, x kvadratı bərabər 3 olacaq. Burada da x bərabər müsbət mənfi kökdə 3. Yəni 2 dənə kökdə buradan gəlir. Bu da 2 yerdə kəsir. Deməli, D variantını heç birinə uyğunlaşdırmayacaqsınız. Keçirik 43-ə. Deməli, birincisinə baxırıq. Fx bərabərdir. X kvadratı çıx 2x. X sıfırın, yəni m-ni tapırıq. Mənfi b böl 2a. Mənfi b deyəndə bu mənfi 2-nin əksi, yəni 2 nəzərdə tutulur. 2 vur 1, a 1-də axa. Onda cavab eləyir 1. Sizdə parabola, qolları yuxarı yönələn paraboladır. Uşaqlar, qolları yuxarı yönələn parabola birinci aralıqda, yəni mənfi sonsuzluqdan 1-ə qədər azalacaq. Yazırsın, mənfi sonsuzluq 1 azalan. Sonra 1-dən, gəlin bunu biraz bu tərəfdə yazım mən. Bu sağ tərəfin adı da müsbət sonsuzluqdur. Yəni, x oxu üzrə baxsanız, bu sağ tərəfə doğru gedicə, müsbət sonsuzluğa doğru gedir və y-in qiymətləri, yəni parabolanın qolu gedicədə yuxarıya doğru qalxdığından, 1-dən müsbət sonsuzluğa doğru artacaq. Artan. Baxaq, 1 müsbət sonsuzluqda artır. A variantı uyğundur 1-ə. Mənfi sonsuzluqdan 1 aralığında da azalır. Mənfi sonsuzluqdan 1-də azalır. D variantı da 1-ə uyğundur uşaqlar. Sonra ikinci funksiyaya baxırıq. Fx bərabərdir. Mənfi x kvadratı üstə gəl 2x üstə gəl 1. Təpə nöqtənin x-i lazımdır bizə. Mənfi b böl 2a düsturu ilə hesablayırıq. O deyir, mənfi 2 bölünsün, 2 vur mənfi 1. Yəni, yenə müsbət 1 alırsın. Amma bu qollara aşağı yönələn paraboladır. Çünki x kvadratın əmsalı mənfidir. Qollara aşağı yönələn parabolanın təpə nöqtəsinin x-i 1-dir. Bura yazdım 1. Bu tərəfin adı mənfi sonsuzluq, sağ tərəfin adı müsbət sonsuzluq. Deməli, birinci hissədə qrafik nəyinir? Yuxarı qalxır əliniz qrafikin üzərindən cızdığınız zaman. Yəni, mənfi sonsuzluqdan 1-ə doğru artır. Artır. Sonra 1-dən, x-i 1 olan nöqtədən, x-in qiyməti müsbət sonsuzluğa doğru getdikcə, funksiyanın qolu aşağı düşür. Yəni, azalır. Azalır. Belə. İndi bizə baxaq ki, hansı lazımdır burada? Bir müsbət sonsuzluqda azalır. Bir müsbət sonsuzluqda azalır almışıq y variantını 2-də. 2-yə y uyğun gələcək. Görək 3-ə nə uyğun gəlir? Üçüncü suala baxıram. Fx bərabərdir. X kvadratı çıx 4x üstə gəl 5. Deməli, x 0. Bəzi kitablarda x 0 yazılır, bəzisində m. Ona görə ikisini də yazıram. Mənfi b böl 2a.
Mənfi B deyəndə 4 bölünsün 2 vur 1 bərabərdir 2. Qolları yuxarı yönələn parabola çünki x kvadratın əmsalı 1-dir. Bu parabolanın təpə nöqtəsinin x-i 2-dir. Sol tərəf mənfi sonsuzluqdur, sağ tərəf müsbət sonsuzluq. Sol tərəfdə gördüyünüz kimi əliniz aşağı düşür qrafikin üzərinə cızdığınız zaman. Bu demək ki, mənfi sonsuzluqdan 2-yə doğru qrafik azalır. Azalır. Sonra 2-dən müsbət sonsuzluğa doğru getdikcə isə əliniz yuxarı qalxır. Onda 2 müsbət sonsuzluqda artır. Artır. Deməli, mənfi sonsuzluq 2 aralığında azalır. C variantı uyğun gəlir 3-ə. Sonra hansı variant qaldı? B. Mənfi sonsuzluq, müsbət sonsuzluq aralığında azalan, yəni həmişə azalan heç bir funksiya almadıq biz. Belə bir şey yoxdur. Parabollar üçün deməli cavabınız yəni B variantı heç birinə uyğun gəlməyəcək. Deməli 1 AD 2 Y 3 C. 44-cü testlə davam edirik. Deyir ki, bütün oxda təyin olunmuş f(x) funksiyası üçün uyğunluğu müəyyən edin. f(x) artan olsun, özdə cüt olsun. Baxın, bir dənə funksiya çəkməliyəm. Bütün oxda təyin olunub artan funksiyadır, özdə cüt funksiyadır və f(x) böyük bərabərdir f5. Deməli, mən elə bir qrafik çəkməliyəm ki, cüt funksiyanın qrafiki olsun, artan olsun və f(x) böyükdür f5-dən olsun. X-ə baxaq, x-in qiyməti tutaq ki, 5 olsun, 5-ə uyğun gələn bir funksiyanın qiyməti hansısa bir funksiya tutaq ki, artan bir funksiya çəkirəm, belə bir funksiya çəkdim. F(x) funksiyasının 5-dəki qiyməti f5-dir. Sonra deyir ki, bizə f(x)-lər f5-lərdən böyükdür. Yəni, f5-lərdən böyük x-lər buradadır da. Bunlara uyğun x-lər tapmalıyıq. X-inizin qiymətlərinə baxın, fikir verin, 5-dən böyükdür. 5-dən böyük qiymət aldınız. Amma burada artan sözünü mən düşünürəm ki, düzgün yazmayıblar. Çünki əgər funksiya cütdürsə, cüt funksiyaların qrafikləri həm azalan, həm artan olur. Nəyə görə? Çünki y oxuna nəzərən simmetrik olmalıdır. Cüt funksiyası seçmən bunun bu tərəfi də olmalıdır. Düzdürmü? Sonra, əgər bunun bu tərəfi varsa, f5-dəki qiyməti həm də mənfi 5-ə uyğun gələcək. X-in mənfi 5-inə cüt funksiyanın qrafiki y-ə nəzərən simmetrikdir. Və f5-dən yuxarıda dayanan x-lərə fikir verin, f2-lərə. Həmin f(x)-lərin qiymətləri də qrafikə doğru aparıb kəstirsək, belə qrafikin kəsişmə nöqtəsini tapsaq, görürüz ki, mənfi 5-dən sol tərəfə doğru gedir. Bu nə deməkdir? Elə bir x-lər var ki, həmin x-lər 5-dən böyük də ola bilər, həmin x-lər mənfi 5-dən kiçik də ola bilər. Bu demək ki, modulda x böyükdür 5-dən. Bax, bunların ikisinin birləşməsi bu formada yazılır. Sadəcə orada artan funksiya sözü niyə elə yazıbdı, onu başa düşmədik. Nə mənada başa düşmədik? Əgər bu cüt funksiyadırsa, həm artan olmalıdır, həm azalan. Artan yazmağı düzgün deyil orada. Ya da yazmaq istəyib ki, yəqin birinci, oxun birinci tərəfində bu artandır. Baxın, birinci tərəfdə biz artan çəkdik axı onu. Birinci rübdə artandır. Amma ikinci rübə keçəndə bu azalan funksiyadır. Yəqin ki, bunu nəzərdə tutubdur. Keçirik. Deməli, burada hansı uyğun gəldi? 1-ə A variantı uyğun gəldi. İkinciyə baxaq. Bu 1, ikinci. Yenə funksiya, f(x) funksiyası çəkməliyik. Cüt funksiyada özdə azalan. Azalan yəqin ki, bu birinci rübə nəzərdə tutur. Azalan funksiya çəkdim. F(x) funksiyası deyir f5-dən böyük olsun. F(x)-dəki qiymətlər f5-dəki qiymətdən böyük olsun. Birinci x-in 5-dəki qiymətinə uyğun f5-i göstərək. Bax, bura f5-dir. X bərabər 5 olanda bura f5-dir. İndi bizə elə x-lər lazım ki, f(x)-in qiymətləri f5-dən böyük olsun. F5-dən yuxarıda yəni yerləşsin. Baxın, bu hissələr bizə lazımdır. Bu hissələrdə bizə lazımdırsa, bura uyğun gələn x-lərə fikir verin. 5-dən kiçik x-lər uyğundur. 5-dən kiçik, yəni bu tərəf. Əgər bu funksiya cüt funksiyasısa, cüt funksiyanın qrafiki y-ə nəzərən simmetrikdir. Yəni, bunun bu tərəfi varsa, y-ə nəzərən simmetrik olan sol tərəfi də var. Sol tərəfdə artır, sağ tərəfdə azalır.
Bu ancaq sağda azalır, sol tərəfdə artır. Yenə xatırladıram. F5-də buna uyğun nöqtə mənfi 5-də olur həmçinin. Çünki simmetriyası var axı bunun. Və indi bu F5-dən yuxarıdakı qiymətlərə fikir verin. Qrafikini kəsişdirdiyim zaman həmin bu nöqtələri. Buna uyğun x-lərin qiymətləri mənfi 5-dən bu tərəf olur. Yəni sizin elə x-ləriniz var ki, 5-dən kiçik olacaqlar. Elə x-ləriniz var ki, həm də mənfi 5-dən böyük olacaqlar. Bu nə deməkdir? Mənfi 5 ilə 5-in arasındakı ədədlər. Yəni modul x kiçikdir 5-dən. Modulu 5-dən kiçik olan ədədlər, yəni B variantı uyğun gəlir bura. Üçüncü qrafika baxırıq. Fx artan funksiyadır, tək funksiyadır. İndi bir dənə artan funksiya çəkirik, özü tək funksiya çəkirik, bütün ədəd oxunda da təyin olunur. Tutaq ki, belə bir funksiya çəkdim. Yenə də x-i 5 olan nöqtəni tapıram və 5-ə uyğun qiyməti yazıram F5. Tək funksiya. Tək funksiya deyirsə, bu koordinat başlanğıca nəzərən simmetrik olmalıdır. Yəni, sol tərəfi belə getməlidir. Koordinat başlanğıca nəzərən simmetrik belə yadınızda saxlayırsınız. Biz də gördüyünüz kimi bu həmişə artacaq. Amma birinci nə ikinci funksiya həmişə artmır. Onu yenidən xatırladıram sizə. Sonra uşaqlar deyir ki, bizə elə fx-lər lazımdır ki, f5-dən böyük qiymətlər alsın. F5-dən böyük qiymətlər bu f5-dən yuxarıda dayananlardır. Onlara uyğun x-ləri tapmalısınız. Baxın, gətirib qrafiklə kəsişdirsəniz, nə alırsınız? 5-dən böyük ədədlər. Ancaq da bu tərəfdə kəsişə bilirlər də, yəni cavabınız 5 müsbət sonsuzluq olacaq. 5-dən böyük nə deməkdir? X böyükdür, 5, C variantı. Və sağım, demək 1-ə A, 2-yə 1, 3-ə C. Bundan da bitir. Digərləri uyğun gəlmir heç birinə. 45-ci sualda nə deyir? Artan, azalan funksiyaları araşdırmalıyıq. Hansısa oxa nəzərən simmetrikdə ona baxmalı. Baxaq da uşaqlar bir-bir A variantı. Funksiya artandır. Artan funksiya 3-dür. 3-ün qrafikini mən çəkirəm burada. Kubun qrafikini bilməlisiniz uşaqlar. Artan funksiyadırsa onun əmsalı müsbət olmalıdır. Əmsal müsbətdir. Kub funksiya həmişə artandır. Ona görə A variantı getdi 3-ə. Fx funksiyasının qrafiki 1, 0 nöqtəsindən keçir. Bu, demək ki, x-ə 1 yazanda y-in cavabı 0 olacaq. Bu, 2-yə uyğun gəlir. Baxın, x-ə 1 yazanda cavabı 0 alırsınız. Ona görə B variantı 2-yə uyğundur. Fx funksiyası azalanda kök 6 x funksiyası qarşısında əgər mənfi varsa azalacaq. Ona görə, bax, qrafikini də çəkim. İkinci funksiyanın qrafiki belə olacaq. X-i 1-dən keçən və azalan kök. Bax, bu formada bir kök olacaq. Bir nöqtəsində qeyd edim. Azalan funksiyada C variantı uyğun gəlir 2-yə. Demək, bu da getdi. Funksiyanın qrafiki ordinat oxuna nəzərən simmetrikdir. Ordinat oxuna nəzərən simmetrikdirsə, bu cüt funksiyadan söhbət gedib. Cüt funksiyadırsa, x-in qüvvətində cüt ədəd olmalıdır, yəni x kvadratıdır. Gəlin qrafikini də çəkim, o y-ə nəzərən simmetrik olmasını görün. Baxın, yəni y-qoxun sol tərəfi ilə sağ tərəfində kəpənəyin qolları kimi düşünün. Yəni, qatdasanız y-ə nəzərən üst-üstə düşəcək. Nə olur? D variantı 1-ə uyğun gəlir. Fx funksiyasının qrafiki 0-2 nöqtəsindən keçir. Yəni, x-in yeni 0 yazanda y-ə 2 alınmalıdır. Bu da heç birinə uyğun gəlmir. Baxın da görə bilərsiniz. Birincidə x-in yerinə 0 yazanda y-ə 0 olur. 3-də də 0 olur. 2-də ümumiyyətlə x-in yerinə 0 yaza bilmərsiniz. Çünki kökün altı mənasız olacaq. Deməli, 1-ə D, 2-yə C, 3-ə A. Keçirik 46-cı və sonuncu sualımıza. 45-i biz izah elədik. 44-i izah elədik. Hə, qalmadı heç birə. 46-cı sualla davam edirik uşaqlar. F mənfi 3, F3. Görürsünüz, bir-birinin əksidir mötərizənin içərisindəki ədədlər. Birinci funksiya üçün gəlin F, X-i yazdım mən burada. 2011 üstə gəl. Bax, olduğu kimi köçürdürəm. İndi F mənfi X-i hesablayaq. Mənfi X nə deməkdir? X-in yerinə mənfi X yazırsınız. Mənfi X-in üstü 2011, elə mənfi qarşıya keçir. Üstü tək ədəd olduğu üçün belə qalır. Amma x-in yerinə mənfi x yazdıqda, mənfi x-in kvadratı yenə müsbət x kvadratı verəcək sizə. Bu, belə qalacaq. Bunların ikisini toplayanda sizə nə verir? Fx üstə gəl f mənfi x bərabərdir.
Baxın, bunlar əks sədədlər olduğu üçün gedəcəklər. 4x kvadratı qalacaq 4x kvadratı üstəgəl 2. 4x kvadratı üstəgəl 2. Bu birinci funksiyanın cavabı. 4x kvadratı üstəgəl 2. İndi bunu araşdıraq görək. Məsələn, 3 yazsam yerinə. Cavabı alıram mı 16? 3-ü yazmalıyıq, 5-ü yazmalıyıq, bir də 1-lərə baxmalıyıq. Deməli, hansının qiymətini alırıqsa, onu yazaq. Məsələn, 1-i yoxlayaq, gəlin. 1-i yoxlasaq, 3-ü yoxlasaq, heç biri görünmür, axı, alınan oxşamır bir dəqiqə. 2-ni yazaq, uşaqlar, f, x-in yerinə 2 yazsaq, f, 2, üstəgəl, f, mənfi 2. X-in yerinə 2 yazdığınız zaman 4 vurulsun 2-nin kvadratı üstəgəl 2 olacaq. 2-nin kvadratı 4, 4-də vurduz 16, üstünə 2 gəldiz 18. Deməli, buna uyğun variant B variantıdır. B uyğun gəlir 1-ə. Sonra 1 yazaq. 1-lər burada çoxdur. Baxaq ki, bu uyğun gələcəkmi? F1, bir də F, mənfi 1. X-lərin yerinə 1 yazırsınız. X-in yerinə 1 yazanda ikinci tərəfdə zaten mənfi 1 avtomatik alınır. 4 vur mənfi 1-in kvadratı, üstəgəl 2. Mənfi 1-in kvadratı 1, 4-də vurduz 4, üstünə 2 gəldiz 6. Deməli, Y variantı da uyğun gəlir elə 1-ə. 1-ə artıq başqa variant uyğun gəlməyəcək. Bu 1, keçirəm ikinci funksiyaya. Fx funksiyası verilibdir, x üstü 2000. 9 üstəgəl x kvadratı çıx 1. F mənfi x-i tapası olsam mən. Mənfi x-in üstü 2009 yazsanız mənfi qarşıya keçir. Mənfi x-in kvadratı yenə x kvadratını verir. Çıxılsın x. İndi bunları tərəf-tərəfə toplayaq. O zaman fx üstəgəl f mənfi x bərabərdir. Tərəf-tərəfə topladığınız zaman bunlar gedəcək. 2 dənə x kvadratı və 2 dənə mənfi 1 mənfi 2-yi verəcək sizə. Baxaq görə x-in yerinə, məsələn, yuxarıda 3 qalıb, 3-ü yoxlayaq. F3 üstəgəl F mənfi 3 bərabər x-in yerinə 3 yazdığım zaman 3-ün kvadratı çıx 2. Baxaq, 3-ün kvadratı 9, 2, 18, 2 çıxdıq 16. Amma 1-də mənfi 16 deyirdi, ona görə 1, yəni A-da mənfi 16 deyirdi, A uyğun gəlmədi uşaqlar. Biz müsbət 16 aldıq. İndi C-ni yoxlayaq. C-də mənfi 5-dir. Bir də 5. X-in yerinə, yəni 5 yazmalıyıq. X-in yerinə 5 yazsam, F mənfi 5 bərabərdir. Burada yazırıq. 2 vur 5-in kvadratı çıx 2. Uşaqlar, 5-in kvadratı 25. 2-yə vurduq 50. 2 çıxdıq 48. Deməli, C variantı uyğun gəlirmiş 2-yə. İndi hansını yoxluyuruq? Üçüncü funksiyanı işləyirik. Fx bərabərdir. X üstü 2013 çıx x kvadratı üstəgəl 1. Bir də f mənfi x-ə baxaq. X-in yerinə mənfi x yazdığınız zaman mənfi x üstü 2013 çıx x-in yerinə mənfi x yazanda kvadratı yenə x kvadratı verəcək. Orada heç nə dəyişilmir. Bunları tərəf-tərəfə toplasanız, fx üstəgəl f mənfi x bərabər olacaq. Bunlar əks sədədlər olduğu üçün gedir. Mənfi 2 dənə x kvadratı plus 2. İndi bizdə hansılar qalıb yoxlanmalı? A-nın D-ni yoxlamalıyıq uşaqlar. X-in yerinə 3 yazaq, A-nı yoxlayaq tez. Mənfi 2 vurulsun. 3-ün kvadratı üstəgəl 2. 3-ün kvadratı 9. Mənfi 2-yə vuranda mənfi 18. Üstünə 2 gələndə A buna uyğun gəlirmiş. Deməli, A variantı uyğun gəldi 3-ə. Bir dənə D qaldı. D-ni də yoxlayaq görə uyğun gəlir, yoxsa yox. F1-i hesablayaq. Üstəgəl F mənfi 1. Deməli, burada yerinə yazırıq. Mənfi 2 vurulsun. 1-in kvadratı üstəgəl 2 bərabər cavab 0 edir uşaq. Deməli, heç birinə uyğun gəlmədi. 1-y, b, 2, c, 3, a olacaq. Bunun da funksiyanın bu bölməsini bitiririk. Növbəti bölməmiz mürəkkəb funksiya, tərs funksiya, bəzi funksiyaların təyin oblastı və qiymətlər çoxluğu olacaq. İzləmədə qalın, hələlik.